Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Gənclərin Atlantik Müqaviləsi Assosiasiyasının sədri, ictimai-siyasi fəal Zaur Əkbərdir. Zaur bəy, xoş gəlmişsiniz studiyamıza. Təşəkkürümü bildirirəm gəldiyiniz üçün. Zaur bəylə biz bugünlərim regionda və daha doğrusu Türkiyədə baş verən proseslər, eyni zamanda bu hadisələrin regiona təsiri barəsində danışacağıq. Əvvəlcə Türkiyədəki proseslərdən başlayaq. Bir dərbə baş verdi Türkiyədə, bir hərbi çevrilişə cəhd oldu və bundan sonra da bir çox hadisələr, universitetlər qapadıldı, bir çox hakimlər işdən uzaqlaşdırıldı və yaxud da ki, həbslər oldu. Bunlarla bağlı fikirləriniz maraqlıdır. Buyurun, Zaur bəy. Əvvəla onu qeyd edeyim ki, doğrudan da Türk qardaş Türkiyədə yaranmış vəziyyət hamımız üçün narahatçılıqla qarşılanan bir məsələdir. Çünki ilin yay fəslində belə bir prosesin baş verməsi hamımız üçün gözlənilməz oldu. Darbə məsələsinə gəldikdə isə mən ona darbə deməzdim, dırnaqarası darbə deyərdim. Çünki bu darbədən daha çox Türkiyədə yaşanan hadisələr bir növ AKP hakimiyyətində, xüsusilə də Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğana belə diplomatik dillə desə bir qulaq vurması idi. Və əlbəttə ki, bu proses kim tərəfindən qulaq vurması idi? Onu mən deyə bilmərəm kim tərəfindən, amma AKP hakimiyyəti iddia edir ki, bu Pensilvaniyanın yönətindən bir şeydir. Amma mən hesab edirəm ki, mənim şəxsi qənaətim hesab edirəm ki, AKP hakimiyyəti Fətullah Gülənin adını çəkməklə məsələnin əsas mahiyyətini, diqqəti yayındırır. Çünki bilirsiniz, bir iki il bundan qabaq da Türkiyədə bir 17-25 dekabr yolsuzluq olayı olmuşdur. Həmən dövrdən bir qalma revanş hissi var və Erdoğan da bütün kinini, küdurətini, belə deyim, Fətullah Gülənin üzərində yükləyir. Mən şəxsən mən inanmıram Fətullah Gülənin tərəfindən bunun bu belə deyim, dırnaqarası darbənin yapıldığına. Və bundan sonra nə baş verdi? Bu prosesdən sonra əlbəttə ki, Erdoğan insanları küçəyə səsləməsindən sonra biz çox belə narahat edici Türkiyə cəmiyyətində gözlənilməz, hansı gözləmədiyimiz, istəmədiyim hadisələr baş verdi. Hansı ki, müxtəlif dini qruplar hərəkətə keçdilər. Hansı ki, onlar Erdoğan hakimiyyətini hər zaman olduğu kimi dəstəkləyiblər. Amma burada diqqətimizi cəlb edən və narahatlıq doğulan bir məsələ ondan ibarət idi ki, bu hadisələrdə bir daha sübut olunur ki, AKP iqtidarı və konkret olaraq Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan İslam dilini bir din olaraq deyil, siyasi alət olaraq öz siyasi hakimiyyətdə qalması üçün, uzun müddətli qalması üçün istifadə etməkdədir. Baxın, insanların Allahu Əkbər deyib meydanlara axışması, azan səsləri, sədaları altında. Bu, heç də xoşa gələn hal deyil. Əlbəttə ki, mən bunu deməklə heç də böyük dinimiz olan İslam dininin əleyhinə olduğumu demək istəmirəm. Uca Tanrının varlığını hər birimiz qəbul edirik. Sadəcə, Allaha Əkbər sədaları, əzan sədaları bu məsciddə səslənməli olan bir şey. Əgər bu sədalar məscid içərisində meydanlara daşınırsa, demək bu din deyil. Bu artıq bir siyasi alətə çevrilmiş bir dindir. Və əlbəttə ki, mənim şəxsi qənaətimdir ki, AKP iqtidarı bu dindən çox təəssüflər olsun ki, öz məraqları namına istədiyi kimi istifadə etdi və istədiyinə nail oldu. Darbiyə, o dırnaqarası darbiyə gəldikdə isə mən qeyd etməliyəm ki, ümumiyyətlə, biz istəsək də istəməsək də AKP iqtidarı xalqın səsi ilə hakimiyyətə gələn bir hökumətdir, yəni demokratik hökumətdir, bütün dünya ictimaiyyət tərəfindən tanınan hökumətdir. Əlbəttə ki, istənilən qanun legitim hakimiyyətini darbə yolu ilə dəyişdirməsini biz pisləməliyik, pis deyirik. Ancaq darbədən sonra AKP iqtidarının, deyək ki, bu çevrilişdə iştirak cəhd edən generallara, əsgərlərə qarşı davranışı isə hüquq müstəvisində olmalıdır. Və çox təəssüflər olsun ki, biz bunu görürük ki, bu cəza mexanizmləri hüquq müstəvisindən daha çox şəxsi nifrət, şəxsi nifrət və revanşist hisslər üzərində qurulur. Məsələn, bilirsiniz, o, belə deyim, Erdoğana yaxın olan din adamlarının hansı darbədə iştirak edən əsgərlərə qarşı dini ayinlərlə onların dəfn olmamasının gətirilməsi, İstanbulda artıq təsdiqlənib, vali də bunun üçün yer alınıb, çevrilişdə iştirak edilən əsgərlər, ümumiyyətlə, həlak olan əsgərlər və əsgərlər digər çevrimçi insanlar üçün satqınlar məzarlığına salınması. Bunlar artıq, bəli, başqa bir tərəfdən isə Erdoğanın iki cümləsindən bir bütün nit çıxışlarında ölüm hökmünün israrla qaytarılmacağına cəhd etməsi.
Bu, əlbəttə ki, bu məqamlar çox narahat edici məqamlar. Hətta Erdoğan iddia edir ki, bu həmin insanlara da şamil oluna bilər. Yəni, həbsdəki insanlara da şamil oluna bilər, hansı ki, hüquq müstəvisində bu mümkün deyil. Çünki qanunun geriyə qüvvəsi yoxdur. Əlbəttə, qanun ki, bəs məhz budur. Mən beynəlxalq təşkilatları narahat edir, yəni Türkiyə ictimaiyyətində ziyalıları, ölkənin gələcəyini düşünür və əlbəttə ki, Azərbaycanda olan insanlar üçün də biz narahatlıq olunan məsələlər bundan ibarət. Digər tərəfdən isə Erdoğanın revanşist addımları. Məsələn, indiyənə qədər bir xeyli adam tutuqlanıb. İndi siz, mən özüm üçün hərdən sual verirəm ki, bunların sorğulanması necə olur? Təsəvvür edin, bu tutulan adamlar necə adamlardır? Məsələn, deyək ki, hansı bu və ya digər formada kimləsə salam mələkçisi olan, oturub bir günorta yeməyi yeyən və yaxud bir-birinin evinə gedib gələn dost, tanış, aşna belə insanlardır. Və dünən deməli Türkiyə rəsmilərinin açıqlamasından belə başa düşdüm ki, bunların tutduğu adamlar yanlış insanlardır. Və bilirsiniz, bu ya bir neçə əskəri də bunlar buraxdılar, tutduqları savcılarını bir neçəsən buraxdılar. Yəni qulağı kəsilən generalın da sonra da məlum oldu ki, yəni Türkiyə Müdafiə Nazirliyi tərəfindən dərməni yatırmaq üçün göndərilmiş adamdı, amma səhvən tutmuşdular və işgəncəyə məruz qalmışdı. Bəli, razıyam sizinlə tamamilə. Çünki bilirsiniz, problem nədən ibarətdir? Ölkədə MİT, yəni ölkənin milli təhlükəsizliyinə, milli maraqlarına cavabdeh olan bir nömrəli qurum, Milli İstihbarat Təşkilatı, bizdə Milli Təhlükəsizlik Nazirliyi. MİT elə bir zəif duruma salınıb ki, artıq MİT, belə deyim də, daha çox yəni hakimiyyətin, AKP-nin sanki tapşırıqlarını yeni yetirməklə məşğul. Yəni MİT-in, belə deyərdim, çox zəiflədir sözünə gəlmək. Və bu, Türkiyədə baş verən terror aktları nəticəsində də, Ankarada baş verən MİT-in, Ankaradakı ofisinin, baş ofisinin yaxınlığında baş verən iri çaplı terror hadisəsi bir daha sübut edir ki, MİT acizdir terror aksiyalarına. Amma biz əvvəllər Türkiyə MİT-ini daha başqa cür təsəvvür edirdi sözün həqiqi mənasında. Zahir bəy, danışıqlarınızdan belə çıxdı ki, siz Fətullah Gülənin tərəfindən bu işin hazırlanmasına inanmırsınız, hansı ki Türkiyə hakimiyyəti bunu iddia edir, Türkiyə iqtidarı bunu iddia edir. Nə demək istəyirsiniz? Yəni demək istəyirsiniz ki, bu Türkiyə iqtidarının öz oyunudurmu? Bəs burada biz prosesin içində olmanın dəqiq məlumat olmadığı üçün burada bütün versiyalar keçərli ola bilər. Və bunun oyun olduğunu, hələ mən geri gəlmişəm, mən onu qeyd edim, hələ 17 aprelin, bu ilin 2016-cı ilin 17 aprelində Washington Times qəzetində belə bir başlıqlı məqalə çıxmışdı ki, Erdoğan öz hakimiyyətini uzatmaq üçün, siyasi müxalifəti kilovlamaq üçün hərbi çevriliş planından istifadə edə bilər. Bu 17 aprel ayında Washington Times-ə gəldi çap olunub. Washington Times, Washington terror... Post-a yəqin ki. Washington Times, xeyr. Washington Post başqadır, Washington Times başqadır. Yəni hər üçün nüfuzlu Amerika dərcisidir, qəzetidir. Əgər Washington Times-da bu çıxırsa, uyarılırsa və həmin dövrə qədər, o vaxtdan bu dövrə qədər təxminən bir 3 ay vaxt keçir. Mümkün ola biləcək bütün terror aksiyaları. Məsələn, aeroportda orada yazılır ki, ola bilsin ki, ölkənin strateji mərkəzlərindən birində terror aktı həbs keçirilsin. Oldu? Bəli. İstanbul Atatürk Hava Limanında terror aktı törədildi. Demək istədiyim odur ki, yəni məlumatlar o qədər çoxdur ki, yəni həm bu tərəfdən də analiz edə bilirik, yəni doğruluğunu deyə bilərik, bu tərəfdən də oyun olduğunu deyə bilərik. Amma istənilən halda, indiki halda gördüyümüz odur ki, Türkiyə, yəni AKP iqtidarı, Türkiyənin üzünü daha çox sivil qərb dünyasından döndərərək belə deyim, belə bəlli olmayan bir qaranlıq bir nöqtəyə aparmaq niyyətindədir. Əlbəttə ki, bu da arzu olunan nəticə deyil. Əlbəttə mən buna inanmıram. Erdoğan bunu bacara bilməyəcək. Ən azından ona görə ki, Türkiyə elə bir strateji nöqtədə, düyündə, coğrafi relyefdə yerləşir ki, yəni burada Türkiyənin tək öz başına hərəkət etməsi qeyri-mümkündür. Dünyanın böyük güclərinin maraqları var. Digər bir tərəfdən isə Türkiyə NATO üzvüdür. Washington Times-dan siz misal gətirdiniz, doğrusu mən o məqaliyə rast gəlməmişdim və oxumamışdım, bu yenilik oldu həm də mənim üçün. Amma bir məsələ də vardı, hadisədən dərhal sonra WikiLeaks məlumatlarının yenidən yayılması və 2010-cu ildən bəri bu dərbi ilə bağlı. Ümumiyyətlə, Türkiyədəki daxili yazışmaların WikiLeaks-in açıb ortalığa qoymaq anonsu belə Türkiyə hakimiyyətini bir qədər əndişəyə saldı. Bu həm də bir qədər təəccüb şübhə doğurmağa başladı hər iki tərəfdən. Türkiyə hakimiyyəti niyə
özünü şübhəli aparır və yaxud da ki, Wikileaks məlumatı və Wikileaks niyə bu məlumatları çap eləyir? Yəni, niyə bu məlumatları əvvəlcədən bilərək özündə saxlayıb vaxtında çap etmir, indi çap edir? Yəni, bunun arxasında görünür ki, kimlərsə dayanırmış, bu da şübhələrdən biridir. Mən belə hesab bildiyimiz Wikileaks dünyanın böyük güclərinin nəzarətində olan bir saytdır. Əlbəttə ki, istənilən vaxt, istənilən şəxslərlə arasında olan yazışmanı aça bilər. Təbii ki, müəyyən maraqlar çərçivəsində. Mən nəyə görə öz-özünün nə hesabı ilə Wikileaks bunu bəyan elədi ki, açacaq? Düzdür, hələ açmayıblar. Çünki Erdoğanın aşırı, belə deyim, Amerikaya yönəlik ittihamları var idi. Yəni, Fətullah Gülən üzərindən həm də bir növ Amerikaya bir ismarcıları var idi. Türkiyə başının yeni baş naziri Binəlinin bəyanatı var idi ki, Fətullah bizim düşmənimizi yanında saxlayan da bizim düşmənimiz sayılır. Və bu, kifayət qədər ciddi bəyanat idi. Mən hesab edirəm ki, o Wikileaks-də olan məlumatları araya sızdırmaqla demək istəyirlər ki, biraz səsinizi aşağı salın, yəni biz həqiqətləri ortaya çıxara bilərik. Bəli, Wikileaks-də qeyd olunur 300-500 arası yazışmalar var və hamısı da türk dilində yazışmalardır. İngilis yazışmalardır. Amma hələlik açmayıblar, görünür nələrsə var, amma mən də çox istəyirəm. Görünür hansı məqamı gözləyir. Məqamı gözləyirlər, bəli. Mən də çox istərdim ki, o yazışmalar açılsın, yəni bir hər şey aydınlansın sözün həqiqi mənasını. Və Türkiyədə baş verən proseslər Nurçuların təqibi, yəni Fətullah Gülənçilərin, Gülən cəmaatı deyirlər onlara, onların təqibi ilə başladı və bir xeyli 100 minə yaxın artıq insan, 100 mindən çox insan işsiz vəziyyətindən gətirilib, çıxarılıb və bunun təsiri Azərbaycana da təsir etdi. Sözsüz ki, Azərbaycanda bir telekanal bağlanıldı, hakimiyyətdən asılılığı olan, az olan telekanallardan biri bağlanıldı. Digəri isə belə deyək, Qafqaz Universitetinin rəhbərlik səviyyəsində, yəni bağladıldı və rəhbərlik səviyyəsində dəyişdirildi və yenidən açıldı. Yəni bununla da sanki Azərbaycan Türkiyə qarşısında götürmüş öhdəliyi və yaxud da ki, vəzifə borcunu yerinə yetirmiş oldu. Bunu necə qiymətləndirirsiniz? Bunu vəzifə borcu deməzdim. Əslində, Türkiyə biz qardaş ölkə desək də, Türkiyənin heç bir halda mənəvi haqqı yoxdur ki, Azərbaycanın daxili işlərinə qarışsın. O cümlədən də Azərbaycanın Türkiyənin daxili işlərinə qarışması yol verilməzdir. Burada artıq, əlbəttə ki, hamı bilir ki, bu artıq Erdoğan hakimiyyətinin birbaşa diktəsi ilə həyata keçirilməsi. Yəni, sən bir ölkədə nə qədər doğrudur, bu ümumiyyətlə beynəlxalq hüquq və prinsiplərə zidd olan bir şeydir. İndi biz qardaşıq deyə biz nə eləyirsə, o düzgün bir yanaşma deyil. Əslində, Erdoğan hakimiyyəti Türkiyə demək deyil. Türkiyə cəmiyyəti ilə bilirsiniz, Azərbaycan cəmiyyəti arasında kifayət qədər sıx bağlı mədəni tarix əlaqələri var. Digər bir tərəfdən isə onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə, Erdoğan hakimiyyətinin bu qədər revanşist addımları, əlbəttə ki, Azərbaycanda da biz hiss olunmalıydı. Çünki tarixən, Türkiyədə baş verə bilən istənilən siyasi hadisə Azərbaycan cəmiyyətində birbaşa olaraq sirayət edib. Bu qaçılmazdır. Ancaq bu proseslər indiki halda daha çox hüquq müstəvisindən kənar baş verir. Yəni, birbaşa müdaxilə ilə. Mən bunu deməklə, əlbəttə ki, mən hansısa bir tərəfi müdafiə etmək, yəni Fətullah Gülən hərəkatını müdafiə etmək niyyətində deyiləm. Sadəcə mən reallığı ifadə edirəm. Əlbəttə ki, mən özüm Araz kurs məzunuyam. Əlbəttə ki, bu hərəkata heç bir yaxından uzaqdan bağlamam yoxdur. Və qeyd edeyim ki, etmək lazımdır ki, sözünə gəlmək, bu hərəkatın Azərbaycan təhsil sisteminə kifayət qədər verdiyi töhfələr var. İnsan, gənclərin xaric edib olimpiyadalarda qızıl medallar qazanması. Ümumiyyətlə, yəni baxsaq, abituriyent qəbulunda bu liseylərin, özəl liseylərin, araç kurslarının payı kəsisi daha çox idi. Amma bu proses, əgər Türkiyədə də bu məktəblərin burada da bağlanması, artıq biz bunu təhsilin səviyyəsində də hiss edəcəyik. Mən şəxsən belə deyərdim, inanmıram ki, bugünkü Türkiyə, deyək ki, 2 il bundan əvvəlki Türkiyə, 1 il bundan əvvəlki Türkiyə olacaq. Sözün həqiqi mənasında Türkiyənin bütün hüquq sistemində xeyli sayda geriləmələr var. Yəni, bugün Türkiyədə baş verən proseslər hüquq və konstitusiya çərçivəsindən kənarda baş verir. Bu, daha çox Erdoğanın özünün qisasçılıq hissləri, revanşist hissləri üzərində köklənən bir basqıdır.
belə heyf çıxmadı. Yeri gəlmişim, bu dalğa ilk dəfə deyil, bundan əvvəl də bir dalğa olmuşdur. Yaxın tarixdə biz bunun şahidi olmuşuq. O həmin dövrdə də çağ öyrətim liseyləri qapadıldı, sonradan adı dəyişdirilərək başqa formada açıldı. Və o vaxtı da, həmin vaxtı da Azərbaycanda bir televiziya qapadıldı. İnternet televiziyalarından biri olan Yurt TV qapadıldı həmin ittihamla və Yurt TV-nin kuratoru olan Prezident Administrasiyasında vəzifə tutan şöbə müdürü Elnur Aslanov vəzifəsindən kənarlaşdırıldı və bir çox belə təmizləmələr dırnaq arasında təmizləmələr, yəni Gülənçi cəmaatı adı altında təmizləmələr olmuşdu və indi də bunun biz yenidən Türkiyədə baş verən proseslərin Azərbaycanda belə bir dalğasını, eyni zamanda bir çox ölkələrdə də, Afrika ölkələrində də belə bir dalğasını biz görmüş olduq. Somali, Yordaniya. Bəli, bəli. Bu ölkələrdə... Ancaq Kamran bəy, bir şey qeyd etmək, bilmək lazımdır ki, ümumiyyətlə, düz də Azərbaycan hakimiyyəti Erdoğana yaxşı dost, qardaş, vəzifə borcunu yeni yetirmək, vəfa borcunu yeni yetirmək kimi bir öhdəlik götürməsə də o funksiyanı yeni yetirmiş kimi göstərə bilər. Amma nəzərə almaq lazımdır, Azərbaycan hakimiyyətinin qərbdə, xüsusilə Amerika Birləşmiş Ştatlarında daha çox indiyənə qədər lobbiçiliyini aparan məhz hizmət təcrübəçatı olur. Əgər bunu deyim, bilmək istəyirsinizsə, mən bilmirəm, Azərbaycan hakimiyyəti ümumiyyətlə gələcək planları nədir? Hər halda yəqin ki, bundan Erdoğanın xəbəri yoxdur, əgər belədirsə. Mən hesab edirəm ki, var əlbəttə ki, niyə yoxdur ki, bu qədər də olmaz. Məncə hesab edirəm ki, xəbəri var, sadəcə bizim Azərbaycan hakimiyyəti daha çox qabaqcan gəlmişdir eləyərək, yəni mən sən demədən də sənin yanındayım, bax, bu sənin istəyibə uyğun, sən demədən də biz bunları qapatdıq. Amma bir televiziyanın qapatılması konkret olaraq Erdoğanın zəngindən sonra baş verdiyini deyirlər, yəni belə bir fikirlər də var. Ola bilər, mən inanıram, çünki... Mənə görə həm AKP hökumətinin belə deyim, başında duran həm də Türkiyə prezidenti ilə Azərbaycan dövlət başçısı İlham Əliyev arasında həm mahiyyət, həm məzmun baxımından heç bir fərq yoxdur. Yəni, hər ikisi avtoritet və diktatordur. Yəni, Erdoğanın İlham Əliyevə zəng edib nəyəsə tələb etməsi və tələb etməsi, deyək ki, xahiş etməsi və İlham Əliyevin də onu canlı başını yerinə etməsi bu çox normal bir şeydir. Amma maraqlı məqamlardan biri budur ki, diktədən danışdıq. Biz hazırda Azərbaycan Türkiyənin belə deyək, istəklərini, yəni ən azından onun görmək istədiyi formada bu işləri görürsə, Türkiyə isə son iki gündə Azərbaycanın xarici siyasətinin əksinə olan bir siyasət həyata keçirir. Nə mutluyam ki, erməniyim, yəqin ki, bu anonsları siz də görmüşsünüz Türkiyə televiziyalarında və ard-arda bu gedir. Bəs niyə Azərbaycan hakimiyyəti maraqlıdır? Bunu Erdoğandan tələb etmir. Görünür, Azərbaycan hakimiyyətinin, Türkiyə hakimiyyətinin yanında əyrəşlikləri çoxdur və çünki balaca qardaşın əyrəşlikləri böyük qardaşın yanında daha çox olur. Ona görə də hələ səslərini çıxarır. Mən inanmıram ki, səsini də çıxaracaqlar. Çünki zaman-zaman Azərbaycan hakimiyyətinin özü də Qarabağ kartından spekulyasiya eləyib, insanların heysiyyatından oynayıb, özü üçün, öz hakimiyyətinin ayaqda qalması üçün dəfələrlə manipulyasiya eləyib, insanlardan hissiyatı ilə oynayıb, su istifadə bu kartdan. Ona görə də mən açığı etiraf edəyim ki, Azərbaycan hakimiyyətinin, Türkiyə hakimiyyətindən mən nə mutluyum erməni yəni, deyə şuarına hansısa bir məsələ münasibət bilin, narahatçıq göstərməsi mənim üçün maraqlı deyil. Bilirsiniz niyə? Ona görə ki, mahiyyət eynidir. Amma konkret olaraq bu Azərbaycanın xarici siyasətinin əksinədir. Əlbəttə ki, əksinədir, amma Azərbaycan, yenə bayaq gedin, diktatur avtoritar ölkələr üçün, diktatura mövcud olan ölkələr üçün xarici siyasətdən daha çox hakimiyyətin özünün şəxsi maraqları daha önəm və prioritet daşıyır. Türkiyə hakimiyyəti bu, nə mutluyam ki, mən erməniyəm, bu məsələni qabartmaqla nə etmək istəyirsin fikrinizcə? Görünür, mən belə düşünürəm ki, bəlkə daxili bir ermənilərə jest eləmək istəyir, məsələn, o qondarma soyqırımdan bağlı. Ki, sözün həqiqi mənasındadır, bizim sizdən heç bir problemimiz yoxdur. Amma bilirsiniz, bunu eləmək olar, normal bir şeydir. Bilirsiniz, Türkiyədə 200 minə yaxın erməni yaşayır. Bəli. Amma bunu, əgər Türkiyə dövləti Azərbaycan maraqlarını düşünürsə, sözün həqiqi mənasında, buna yol verməyə. Və nəzərə alaq ki, bütün televiziya məkanı 98% Erdoğan hakimiyyətinin nəzarəti aldı. Bəli, bəli. Və xüsusilə də bu dırnaq arası darbədən sonra. Tamamən bütünlüklə ələ keçirmiş. Mən hətta baxıram... Digər telekanallar sıradan çıxarıldı. Bəli, digər telekanallar. Hətta bağlanıldı. Türkiyədə bir normal kanal, iki kanal qalır. Fox TV və Halk TV. Artıq görürsən ki, onlar da nədəsə çalışırlar imitasiya eləsinlər. Biraz ehtiyat edir. Bəli, bu son, belə deyim, çevriliş cəhdindən sonra.
Yəni əslində əgər Türkiyə hakimiyyəti Azərbaycanın maraqlarını qorumaq niyyətindədirsə, ümumiyyətlə bu haqqda təbliğatın getməsinə yol verməməlidir. Nə yazıqlar olsun bu baş verdi və bu bir daha sübut edir ki, Ərdoğan hakimiyyəti Türkiyə cəmiyyətinin, nə Türkiyə cəmiyyətinin, ya Türkiyə dövlətinin, nə Azərbaycan dövlətinin, nə də Azərbaycan cəmiyyətinin maraqlarını müdafiə edir. Bu adam konkret olaraq öz şəxsi ambisiyalarıyla şəxsi hakimiyyət maraqlarını müdafiə etməklə məşğul. Nə yolla olursa olsun, bu adam hakimiyyətdə qalsın, başqanlıq sisteminə istədiyi kimi keçsin, heç bir maniə olmasın, özünün və sülaləsinin hakimiyyətdə qalması üçün bir Türkiyə formalaşdırsın, dizayn eləsin və inşallah ki, buna nail olmayacaq. Yəni, ən azından ümid eləyək, çünki bizim görmək istədiyimiz, həmişə gördüyümüz Atatürkün, böyük Atatürkün qoyub getdiyi irs, dəyərlər, sivil, dünyəvi, bəşəri bir Türkiyənin hansısa bir formada, belə deyim, hansısa bir ərəb dövlətinə çevrilməsini istəməzik. Ümumiyyətlə, son vaxtlar regionda baş verən proseslər bir çoxlarını təəccübləndirir. Əsasən də Türkiyə və Azərbaycan eyni zamanda Rusiya arasında bu yaxınlaşmadan sonra baş verir. Bütün bu proseslər, bu da bir şübhə toxumu yaradır bir çox insanlarda. Amma bu darbənin olacağını, bu hadisələrin baş verəcəyini bir çox analitiklər heç proqnozlaşdırmırdılar ki, Türkiyədə belə hallar yaşana bilər. Bu baş verdi və bundan sonra Türkiyə tamam siyasətini bir qədər qapatmağa, yəni ölkəni qapatmaq üçün çalışır və Azərbaycanda da bir çox, bir sıra, belə deyək, hadisələr yaşanır ki, bu məsələlər də bir çox analitiklər üçün hələ də açılmamışdır, hələ də bunun sirrini tapmaqda çətinlik çəkirlər ki, birdən-birə bu addımların atılmasında Azərbaycanda nə ehtiyac vardır? Nə düşünürsünüz? Bilirsiniz, ziddiyyətli məlumatlar çoxdur. İki gün bundan əvvəl İsrail televiziyasında belə bir fikirdə, bir ay bundan qabaq iddia olundu ki, Ərdoğanın devrim çevrilişə cəhd planından xəbəri var idi. Bayaq qeyd etdiyim Washington Times-da bu ilin aprelində çıxan məqalə. Amma analitiklər bunu demirdilər. Və digər maraqlı məqam qeyd edeyim ki, bu çevriliş cəhdi olan ərəfədə Rusiya telekanallarının və Rusiyonlu saytların Ərdoğanın lehinə təbliğat aparması və bunu daha çox canfəşanlıqla yayılmaması sanki Ərdoğan hakimiyyətinə canı yanamış kimi göstərməsi. Hətta bilirsiniz, Peskovun mətbuat xidmətinin katibi, yəni prezidentin rəhbəri Putinin mətbuat xidmətinin katibi ki, zəng eləyib, demək, biz hətta sizə sığınacaq verməyə hazırıq. Təsəvvürün məlumatlar yox, yəni hadisələr bu yerə qədər dövr etmişdi. Yəni, bunu ciddi alanlar da var idi, qeyri-ciddi alanlar da var idi. Amma istənilənlər, yenə deyirəm, mənim üçün qənaətimə gəlir. Bu, darbədən daha çox Ərdoğanın son illərdə atdığı yanlış, xüsusilə Suriya siyasətində, İraq siyasətində atdığı yanlış addımlara qarşı bir qulaq vurması idi. Və mən sizə əmin edirəm ki, bu Ərdoğan üçün indən sonra daha çətin olacaq. Hakimiyyətini qorumaq, saxlamaq. Çünki bir növ AKP iqtidarı da özü üçün müəyyən dərslər götürmüş olacaq, əlbəttə ki. Təbii ki, müəyyən beynəlxalq güclərin də özlərində maraq var. Amma mən o bəzi bizim Azərbaycan mediasında yazışmalar var, müəyyən məqalələr yazılır, müəyyən müsahibələr, insanların müsahibələri var ki, məsələn, Türkiyə dövlətini parçalamaq istəyir. Mən tam əminliklə demək istəyirəm ki, ümumiyyətlə, Türkiyənin indiki vəziyyətdə və 5 ildən, 10 ildən sonra belə parçalanması, dağılması beynəlxalq güclərinin heç vaxt marağında ola bilməz. Çünki beynəlxalq güclər çox yaxşı anlayırlar ki, Türkiyəsiz, bütövsüz, bütöv olmayan Türkiyəsiz, güclü olmayan Türkiyəsiz regionda və region ətrafında hansısa bir beynəlxalq projenin gerçəkləşdirilməsi qeyri-mümkündür. Ərdoğan hazırda bütün qərbin siyasətinin əksinə addımlar atır və bir çoxları da belə fikirləşirlər ki, hər halda qərbin bununla bağlı hansısa planları var, ehtiyat planları var və bunu da deyirlər ki, yaxın vaxtlarda yeni dünya xəritəsi çizilacaq və orada Türkiyənin bölünməsi söhbəti də tez-tez biz saytlarda və yaxud məlumat mənbələrində buna rast gəlirik. Türkiyənin bölünməsi və yeni dövlətlərin yaradılması, Türkiyənin arasında yeni dövlətlərin yaradılması haqqında söhbətlər gəzir. Bunlar barəsində, yəni yəqin ki, Türkiyə hakimiyyəti, Türkiyə iqtidarı öz də düşünür, öz də hazırlaşır. Dayanma gücü varmı, əgər belə bir şeylər olsa? Bilirsiniz, hadisələrin sonrakı gedişatını Ərdoğanın addımları müəyyən edəcək. Əlbəttə ki, azad dünyada, qərb dünyasında, xüsusilə Ərdoğanın son addımları ilə bağlı
narahatçılıqlar var. Xüsusilə NATO-da bu narahatçılıqlar var. Hətta bu John Kerry səviyyəsində dilə gətirilir ki, əgər bu addımlar, yəni hüquq müstəvisindən, konstitusiya müstəvisindən kənar addımlar davam edəcəyi təqdirdə Türkiyə NATO-dan uzaqlaşdırıla bilər. Bu artıq dilə gətirilir. Bu Erdoğan addımları mənəcək bundan sonra. Yəni Erdoğan iki seçim arasında. Və NATO-lu üzvü olan Türkiyə Rusiya ilə yaxınlaşmaqla qərbə üz çevirəcək, yoxsa Rusiya ilə münasibət, normal münasibətləri quracaq, deyək ki, lap əvvəl kimi, amma qərblə də sivil əlaqələri genişləndirəcək və bundan sonra davam edəcək. Yəni, sekularlığı, dünyəviliyi qoruyacaq. Mən bu çətin demək, gəlin gözləyək, nələr baş verəcək. Amma istənilən halda mən inanmıram ki, Erdoğan Türkiyəni, deməli, öz şəxsi ambisiyasından irəli gələrək istədiyi istiqamətə yönləndirə biləcək. Çünki, yenə deyirəm, Türkiyə NATO üzvüdür. Təşəkkürümü bildirəm Zaur bəy. Gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün qonağımız ictimai siyasi fəal Zaur Əkbər idi. Gənclərin Atlantik Müqaviləsi Assosiasiyasının sədri. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.